ATƏT-in Minsk qrupunun Rusiya, Fransa və Amerika Birləşmiş Ştatlarından olan həmsədrləri Azərbaycan-Ermənistan sərhədinə səfər imkanları barədə razılığa gələ bilərlər. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bunu Rusiyanın ATƏT-dəki daimi nümayəndəsi Aleksandr Lukaşeviç deyib. Həmsədrlərin yaxında regiona səfəri və vəziyyəti yerində müəyyənləşdirməyi tərəflərlə yerində danışmaları çox vacibdir. Bu, çox vacibdir. Düşünürəm ki, ən yaxın zamanda belə imkan yaranacaq deyə Lukaşeviç bildirib.